Donald Trumpın konstitusiya and içdiyi an. Həmin andan etibarən demokratlar onun konstitusiyanı pozduğunu iddia edirlər. O açıq şəkildə konstitusiyanın mükafatlarla bağlı maddəsini pozur. Bu maddəyə əsasən seçkili vəzifə sahiblərinə verilən hədiyyələr Konqres tərəfindən təsdiq edilməlidir. Demokratlar bildirirlər ki, Trump şəffaf deyil. Biz bilmədiyimiz şeyə necə razılıq verə bilərik? Biz Donald Trumpın gizlətdiyi şeylərə necə razılıq verə bilərik? Prezidentin beynəlxalq biznes holdingləri ilə bağlı potensial marqaların toqquşması halı 3 məhkəmə işinin açılmasını təkan verib. Konqres demokratlarının ən aydın hesab etdikləri iş prezidentin xarici siyasətinin biznes maraqları üzərində qurulması iddiası ilə bağlıdır. Biz necə bilə bilərik ki, prezident Trump xarici siyasəti Amerikalıların yoxsa öz marağı əsasında formalaşdırır? Məhkəmə işini açmağa kömək edən vəkil deyir ki, sualın sadə bir cavabı var. Prezident sadəcə konstitusiya və konqres qaydalarına riayət etməlidir. O isə hələ bunu etməyib. Amma buna baxmayaraq, Trump dəfələrlə Twitterdə onun bizneslərlə bağlı maraqların toqquşması halının olmadığını bildirib. Trumpla bağlı məhkəmə işlərinə qarşı açılan digər işə baxan vəkil bildirir ki, konstitusiyada qeyd olunan mükafatlar maddəsi Trumpa aid edilə bilməz. Xarici hökumətlərlə və ya xarici hökumətin sahib olduğu korporasiyalı biznes görmək mükafatlar kimi qiymətləndirə bilməz. Bu, şikayətçilərin sübut edə bilmədiyi bir məqamdır. Məhkəmə işinin qeyri-müəyyənliyinə baxmayaraq, bu məhkəmə işi ilə bağlı məlumatlar çox azdır. Belə ki, indiyərək heç bir prezident konstitusiyanın bu maddəsini pozmaq faktına yaxın belə durmayır. Bu, Trumpla bağlı maliyyə məlumatlarının əldə edilməsi istiqamətində ilk addımdır. Ondan sonraki addım isə impeachment ola bilər. Məhkəmə iddiaçıların məğlubiyyətindən asılı olmayaraq ciddi nəticələrə səbəb ola bilər.